zona girəndə adı bu dinlən bağlanıbdır kitab sən işlədin işləmədün verəcəklər əzab Karsa girib narada yat ay brat ay brat Karsa girib narada yat ay brat ay brat yenə türmə yenə qazamaq ay brat ay brat yaxşısı azadə həyat ay brat ay brat yenə türmə yenə qazamaq ay brat ay brat yaxşısı azadə həyat ay brat ay brat Ay brat, cibdə də yoxdur bir manat. Ay brat, ay brat. Yenə türmə, yenə qazamat. Ay brat, ay brat. Yaxşısı azadə həyat. Ay brat, ay brat. Yenə türmə, yenə qazamat. Ay brat, ay brat. Yaxşısı azadə həyat. Ay brat, ay brat. Qarmoşqadan Yamanlı ya berilova Ya da kartoşqadan Qara çörək gəlir boyat Ay brat, ay brat Qara çörək gəlir boyat Ay brat, ay brat Yenə türmə, yenə qazamat Ay brat, ay brat Yaxşısı azadə həyat Ay brat, ay brat Yenə türmə, yenə qazamat Ay brat, ay brat Yaxşısı azadə həyat Ay brat, ay brat Çıxacaqsan içəridən 15 il müddətə Dustaq üçün yazlana bax Taleyə qismətə Yanıva gəlib gedən anon Gedibdir rəhmətə Qır dəmiri dəflinə çat Ay brat, ay brat Qır dəmiri dəflinə çat Ay brat, ay brat Mahir deyir ki, ay brat Ay brat, ay brat Yaxşısı azadə həyat Ay brat, ay brat Yenə türmə, yenə qazamaq